Aşura'dan sonraki gecə Şami Qəriban gecəsi deyirik, bilirsiniz. Həmən gecə xanım Zeynəb gel, İmam Zeynəl Abdin ağa gel, onları Kərbalada saxladılar. Kufiyə yol almadılar. Sabah yollandılar, səhər yollandılar. O gecə orada qaldılar. Elə qoşunun əhatəsində bir yarı yanmış çadır tapdı Həzrəti Zeynəb. Uşaqları, balaları, gəlinləri o çadırın altına topladı. Çünki bilirsiniz, İmam Zeynəl Abdin ağanın yanına gəldilər Aşura günü. Xanım Zeynəb dedi ki, qardaşımın balası, bizə nə tövsiyə edirsən, neyniyək? Dedi, əleykunna bil firar, qaçın. Balalara deyin, körpələr qaçsınlar. Gəlinlər, qızlar qaçsınlar. İndi niyəsin demədi İmam Zeynəl Abdin ağa. Xeymələri yandıranda, xeymələr yananda, onlar da yanarlar deyə, dedi, qaçsınlar səhraya. Atların ayağı altında qalarlar qarətdə, ona görə dedi, qaçsınlar səhraya. Onu dem, niyəsin demədi. Amma əmri belə verdi, dedi, əleykunna bil firar, qaçsınlar. Ona görə Həzrəti Zeynəb onları bir-bir tapırdı, cəmləyirdi, gətirirdi uşaqları. Yığırdı həmən yarı yanmış çadırın altına. Bir də baxdı, gördü, Rüqəyyə yoxdur. Dedi, mən gedirəm Rüqəyyəni axtarmağa. Ummu Gülsüm dedi ki, bacı, mən səni tək qoymaram bu qaranlıq çöldə. Mən də səndən gəlim. Uşaqları, bu qadınları tapşırdılar Səkinəyə. İmam Hüseynin qızı Səkinə böyük olub. Ona tapşırdılar. Dedilər ki, sən müğayyət ol, biz gedək bacıva axtaray. İki bacı Zeynəblə Ummu Gülsüm çox gəzdilər, amma Həzrəti Zeynəbin birdən yadına düşdü ki, birdən Rüqəyyə qətligahda olar. Gəldi, gördü, bəli, o çıxır yerdə, bu üç yaşlı bala oturub. Başsız bədənin böyründə oturub. Həzrəti Zeynəb tez Rüqəyyəni bastı bağrına, öpdü, qucaqladı. Qızım, burada niyə qalmışsan qaranlıqda, gedək xeymiyə. İndi xeymiyə gəlirlər, qaranlıqdır, Səkinə uzaqdan görmür, amma ayaq səslərini eşidir. Biraz da diqqətlə baxanda gördü, hə, bibiləri gəlir, Rüqəyyə də onlarlandı, sevindi. Qaçdı qabağa, o da batsın qucaqladı, bastı Dedi, bibi, bacımı hardan tapdınız? Dedi, çıxır yerdən qızım. İndi Səkinə üçün də maraqlıdır axı. Bu qaranlıq çöldə başsız bədəni uşaq necə tapar? Hə? Atası necə tapa bilər başsız bədəni? Ona görə dərhal Səkinə soruşdu, bacım, Rüqəyyə, sən necə tapdın atamızı? İndi Rüqəyyə o şirin dili ilə gör necə çalar? Deyir, bacı, atlar ki xeymələri qarət eləyəndə, ürəyim sıxıldı, atamı istədim, iki dəfə çağırdım. Atacan, atacan, gördüm o çıxır yerdən səs gəlir ki, qızım, gəl.